Salam, hörmətli kanalımız izləyiciləri. Günün sonu verilişi efirdədir. Sizinlə mən aparıcınız Xəyal Əzizovdur. Bu günlərin biz studiyamızda Azərbaycan banklarının son durumu və problemlərini müzakirə edəcək. Qonağımız Real Hərəkatının icraçı katibi, iqtisadçı ekspert Natiq Cəfərlidir. Natiq bəy, studiyamıza xoş gəlmişsiniz. Xoş gördük. Natiq bəy, ilk sualım belə olacaq. Hazırda Azərbaycan banklarında nə baş verir? Azərbaycan banklarında vəziyyət təqribən 2 ildir ki, problemlər artıb. Birinci devalvasiyadan sonra banklarda problemlər artım tempi sürətləndi. Və bugün artıq banklarda demək olar ki, bütün banklar böyük bir valyuta dəyişmə məntəqəsinə çevrilib. Yəni, əsas gəlir mənbələri valyuta əməliyyatlarındandır. Məzənnənin o 4%-lik marjı da aradan götürdükdən sonra Mərkəzi Bank ancaq daha ucuz dollar alıb, daha baha satmaqla əldə vəsait qazanmaq istəyirlər. Başqa cür, çünki iqtisadi aktivliyin zəifləməsi banklara da mənfi təsir göstərir. Banklarda problemli kreditlərin həcmi kifayət qədər sürətlə artıb. Rəsmi rəqəmlər 4-9% desə də, beynəlxalq reyting agentlikləri, o cümlədən Moody's-in və S&P-nin hesablamaları göstərir ki, ən azı 25%-dir problemli kreditlərin həcmi. Yəni, bu o deməkdir ki, verilən kreditlərin geri qayıtmasında çox böyük problemlər yaşanır. Və iqtisadi aktivliyi zəiflədiyindən ölkədə və faiz dərəcələri də kifayət qədər yüksək olduğundan banklarda kredit faizləri cəlb ediciliyi də azalıb və kredit vermə imkanları da məhdudlaşıb bankların. Yəni, həm iş adamlarının, həm fiziki şəxslərin kreditləşmə faizi, kreditləşmə dərəcəsi kifayət qədər sürətlə aşağı düşüb. 2 illə müqayisədə azı 2 dəfədən çox aşağı enmə müşahidə olunur. Bunun da əsas səbəbi həm məzənnənin oynaqlığı olmasıdır təbii ki, həm də ölkədə ümumi iqtisadi aktivliyin zəif olmasıdır ki, faizlərin yüksək olduğu bir şəraitdə heç bir iş adamı, məsələn 25%, 30% illik faiz dərəcəsi ilə və qısa müddətdə hər hansı bir böyük həcmdə kredit cəlb edib, hər hansı bir iş görmək istəmir. Və bu da banklarda ümumi bir problemlərə gətirib çıxardıb. Keçən il müəyyən dərəcədə sağlamlaşdırma tədbirləri görmək istədi hökumət və Mərkəzi Bank. Yeni yaradılmış palata ilə birlikdə bir neçə bankın bağlanmasını gördük biz. Və sonradan bu proses o qədər zəif və doğru yönədilmədi ki, bir panikaya səbəb oldu və artıq insanların ümumi bank sisteminə olan güvənini kifayət qədər sarsıtdı. Və buna görə də o zaman bu prosesi saxladılar, dayandırdılar. Amma 2017-ci il yeni başlasa da artıq məlumdur ki, bu ildə həmin proseslər, yəni sağlamlaşdırma adı altında bankların ya bağlanması, ya təmərküzləşdirilməsi, yəni birləşdirilməsi prosesi bu ildə davam edəcək. Çünki başqa yol da yoxdur. Bank sistemində vəziyyət kifayət qədər ağırdır. Natiq bəy, yəqin xəbərdarsınız, aprel ayının əvvəllərindən mətbuatda belə bir məlumat getdi ki, Access Bank aprel ayından 500 nəfər əməkdaşı ilə müqavilə bağlamaqdan imtina edib. Yəni, biz bu məsələni araşdırmaq üçün şəxsən mənim özüm bankdan dəfələrlə əlaqə saxladım ki, bu doğru məlumatdır, yoxsa ki, sadəcə bir şayiədir. Bankdan buna bir açıqlama verilmədi və bizdə də bilirik ki, yəni, əgər yalan məlumat olsaydı, onlar dərhal açıqlama verirlər. Bank sustu. Və həqiqətən də bir neçə nəfərlə də biz danışmışıq, hamı bildirib ki, Access Bankın işçiləri doğrudan da böyük ixtisarlar və əməkdaşların müqavilə bağlamama olubdur. Yəni, bunlar hamısı, belə deyək də, mütəxəssis, 500 nəfər, belə deyək də, mütəxəssis, bank sahəsində mütəxəssis, yəni işsiz qalıb. Bu, çox böyük, belə deyək də, əslində çox böyük bir problem, qlobal bir problem. Yəni, Yəni, bank bunları saxlamaq üçün, bu əməkdaşları saxlamaq üçün hər hansısa bir addım ata bilərdim. Yoxsa ki, yəni, siz artıq hesab edirsiniz, yəni, çıxılmaz vəziyyətdədir. Yəni, bank artıq, digər banklar kimi, yəni, tam artıq çıxılmaz vəziyyətdədir. Söhbət tək bir bankdan getmir. Keçən ildən bəri təqribən 4000 bank işçisi işsiz qalıb. Və bu ildə həmin prosesin davamlı olmağını gözləyirik. Çünki banklar böyük neft pulları dövründə sanki bir yarışa girmişdilər. Yeri gəldi, lazım oldu, olmadı. Kifayət qədər böyük sayda filiallar açılmışdı. Və hər bir rayonda, bir kiçicik bir rayonda da bir neçə bankın şöbələri fəaliyyət göstərirdi ki, halbuki beynəlxalq praktikada da son dövrlərdə həm internet bankingin artması, yəni internet üzərindən xidmətlərin genişlənməsi
həm də bankların bir-biri ilə eyni məkanda fəaliyyət göstərmə imkanlarının yaradılması bu şöbələrin belə sürətlə açılmasını məntiqsiz edirdi. Və indi banklarda yaranan problemlər artıq ilk növbədə, ilk zərbəsini məhz həmin şöbələrin bağlanmasına və insanların işsiz qalmasına səbəb oldu. Yəni, bu ilk gündən bankların özünün risk menecmentinin zəif olduğunu, gələcəyi görə bilmədiklərini, öz işlərini doğru düzgün proqnozlaşdıra bilmədiklərindən irəli gəlir ki, bugün həm internet bankinginin inkişafı, həm ölkədə olan bank sektorundakı ağır vəziyyət onların müəyyən ixtisarlara getməyə, öz xərclərini azaltmağa yönləndirib və bu yolla da buna görə də bir çox insanlar, bank sektorunda çalışan bir çox insanlar işsiz qalıb və bundan sonra da çox təəssüf ki, işsizliyin artması, bu sektorda işsizliyin artması kifayət qədər sürətlə gedə bilər. Bank sektorundan əlavə formal olaraq bank sektoruna aid olsalar da bir çoxları müstəqil lisensiya almaqla fəaliyyət göstərən valyuta dəyişmə məntəqələri də bağlandı keçən il. Təqribən 4000-ə yaxında orada işsizlik ordusu yarandı. Yəni, ölkə üzrə valyuta dəyişmə məntəqələrinin bağlanması ümumilikdə 4000 insanın işinə son qoydu. Yəni, bu sektorda baş verən problemlər, bu sahədə baş verən problemlər həm iqtisadiyyata çox mənfi təsir göstərir. Çünki bank sistemi iqtisadiyyatın qandamar sistemidir və orada problemlər yaşananda, bütün iqtisadiyyatda problemlər yaşanır. Həm də işsizliyin artmasında, insanların işsiz qalmasında bu sektorda çalışanların vəziyyəti təəssüf ki, çox ağır durumdadılar. Və bu ildə proqnozlaşdırmaq, öncədən də proqnozlaşdırmaq olar ki, bir neçə bankın bağlanması və yaxud da birləşdirilməsi, təmərküzləşdirilməsi prosesi olacaq çox güman il ərzində və bu da yüzlərlə insanın yenə işsiz qalmasına səbəb olacaq. Valyuta dəyişmə məntəqələri barədə qeyd elədiniz. Siz necə hesab edirsiniz? Yəni, valyuta dəyişmə məntəqələrində yenidən işləməyə şərait yəni verilməlidirmi? Onlar işə başlamalıdırmı? Yoxsa bu formada yəni davam edir? Əslində, valyuta dəyişmə məntəqələri bağlanarkən belə bir izah oldu həm Mərkəzi Bank, həm də hökumət tərəfindən ki, bu valyuta bazarında ajotajın qarşısını almaq üçün edilir. Və valyuta bazarında ajotaj yaradırdı valyuta dəyişmə məntəqələri və bunun qarşısını almaq üçün bu addım atdıq. Amma çox təəssüf ki, bu əks effekt olurdu. Əksinə, valyuta dəyişmə məntəqələrinin bağlanması ajotajı daha da artırdı. Hətta qara bazarın yaranmasına səbəb oldu. Bundan əlavə texniki problemlər də yaşandı. Çünki bir çox banklar istirahət günləri və bayram günləri çalışmadığından həm qara bazarın yaranmasına səbəb oldu valyuta dəyişmə məntəqələrinin bağlanması, həm də gələn turistlərin, qonaqların və yerli əhalinin, Azərbaycan vətəndaşlarının ehtiyaclarını ödəməkdə problem yaşandı. Yəni, istirahət və bayram günlərində valyuta dəyişmək istəyən və yaxud da valyuta almaq istəyən böyük çətinliklərlə qarşılaşdı. Əslində, bu valyuta dəyişmə məntəqələrinin bağlanmasının heç bir ciddi effekti olmadı. Nə psixoloji, nə sosioloji, nə də iqtisadi effekti olmadı. Və ajotajın qarşısına alınmaq məqsədi ilə bağlanmış, atılmış addım daha çox ajotaj yaranmasına səbəb oldu və dediyim kimi təqribən 4000-ə yaxın insanın da işsiz qalmasına səbəb oldu. Ona görə də ciddi bir effekt olmadığına görə nə qədər gec deyil, Mərkəzi Bank hesab yeni yaradılmış nəzarət palatası birgə qərar verərək yenidən valyuta dəyişmə məntəqələrinin açılmasına icazə verməlidirlər. Çünki bunun heç bir ziyanı yoxdur. Biz bir çox ölkələrdə də olmuşuq, hətta qonşu ölkələrdə. Bizlər turizmdə rəqabət apara biləcək Gürcüstanı götürsək, demək olar ki, hər addım başı valyuta dəyişmə məntəqələri səhər saatlarından axşam saatlarına qədər işləyir. Bu həm vətəndaşlar üçün, həm də turistlər üçün bir problem yaratmır öz əllərində olan valyutanı və yaxud da milli pullarını valyuta dəyişmək üçün. Azərbaycanda isə belə problemlər yaşandı. Hətta bir çox hallarda qəribə bir situasiyalarda yarandı ki, bir çox Azərbaycana səfər etmiş bəzi insanlar sonradan sosial şəbəkələrdə, canlı jurnallarda, öz səhifələrində belə bir qeydlər edirdilər ki, məsələn, Belarusdan gələn turist bu haqda öz səhifəsində yazmışdı ki, ölkədən gedərkən əlində olan milli valyutanı, yəni manatı valyuta çevirib, dollara və yaxud avroya çevirib getmək istəmişdi və buna imkan tapmamışdı. Heç bir yerdə valyuta dəyişmə məntəqələri işləmirmiş. Yəni, buna görə də valyuta dəyişmə məntəqələrinin yenidən açılması əksinə həm yeni iş yerlərinin yaranmasına səbəb ola bilər, həm də valyuta bazarında olan bir bu qara bazarın yaranmasına rəvac verən addımların qarşısını ala bilər. Natiq bəy, Mərkəzi Bankın rolunu, yəni necə qiymətləndirirsiniz bu banklarla iş prinsipini, yəni dolları, belə deyək, inzibati qaydada
tənzimlənməsi. Yəni bunu sizin fikriniz necədir? Yəni, Mərkəzi Bankın rolunu. Mərkəzi Bank ümumi iqtisadi sistemdən kənarda dəyərləndirilməsi doğru deyil. Ümumi iqtisadi sistem və idarəetmədə olan qüsurlar o cümlədən Mərkəzi Bankda da özünü büruzə verir. Mərkəzi Bank son zamanlar atdığı addımlar isə iqtisadi aktivliyin tamamilə məhv olunmasına xidmət edən addımlardır. Əslində Mərkəzi Bank son zamanlar əsasən manat kütləsini zəiflətməklə, manatın dövriyyəsini zəiflətməklə, azaltmaqla, dövriyyədə olan manatı bacardıqca çox şəkildə müxtəlif hərraclar vasitəsilə, yəni repo hərracları vasitəsilə yığmaqla sanki manat dövriyyəsini azaldaraq sərbəst manat kütləsinin valyutaya qaçmasının qarşısını alır. Amma bu əks effektlər doğurur. Yəni manat kütləsi azaldıqca, dövriyyəsi azaldıqca bu iqtisadi aktivliyə çox mənfi təsir göstərir. Banklar kreditləşməni demək olar ki, dayandırıb kredit verə bilmir. Çünki Mərkəzi Bankın uçot dərəcəsi 15%-dir. Ən yaxşı halda 15%-lə banklara pul təklif eləyə bilər və banklar öz xərclərini və faizlərini, gəlirlərini üzərinə gəldikdə artıq 25-30% arası bir faiz yaranır kreditlərdə ki, bu da indiki iqtisadi durğunluq dövründə heç bir iş adamına və yaxud da vətəndaşa sərf edəcək bir faiz dərəcəsi deyil. Yəni, Mərkəzi Bank əslində atdığı addımların məntiqini və atdığı addımların gələcəkdə verə biləcəyi effekti bununla izah edir ki, bu həm inflyasiyanı aşağı salmaq üçün müəyyən addımlar atır, bu addımlar atır, manat kütləsini yığır, həm də məzənnəyə olan baskıları azaltmaq istəyir. Amma dediyim kimi, kiçik bir zaman kəsimində və son dövrlərdə azacıq da olsa bu effekt versə, inzibati qaydada məzənnəni nəzarətdə saxlaya bilsələr də, orta və uzun vadədə Azərbaycan iqtisadiyyatına çox böyük ziyan vurur. İqtisadi aktivliyi demək olar ki, diblərə vurur. Natiq bəy, biz sizin yəni bank sektoru ilə bağlı, yəni manatın məzənnəsi ilə bağlı tez-tez sosial şəbəkələrdə yazılarınızı və paylaşımlarınızı görürük. Belə deyək, sizin özünüzün və təmsil etdiyiniz qurumun hər hansısa bir belə deyək, planı, hətta indi son zaman tez-tez yol xəritəsi, yəni bir hazırlamışsınız bu hadisə olan manat devalvasiyaya uğrayandan sonra ki, məsələn, bax, bunlar həyata keçirilsə, məsələn, siz məsələn deyirsiniz, məsələn, bax, bizim filan-filan planlarımız var, bu tədbirlər əgər həyata keçirilsə, banklar böhranlı vəziyyətdən çıxa bilərlər, yəni vəziyyətləri biraz normallaşa bilər. Məsələn, bununla bağlı əlinizdə nəsə hazırlamışsınızmı? Dəfələrlə bununla bağlı bizim proqram sənədlərimizdə də ümumi iqtisadi sektoru və bank sektoruna aid kifayət qədər təkliflər var. Amma mətbuatda da dəfələrlə bununla bağlı çıxışlarımız olub. Əslində, bir səmimi yanaşmaya ehtiyac var ilk növbədə. Mərkəzi Bank israrla məzənnənin üzən məzənnə rejimində olduğunu deyir, dəfələrlə bunu vurğulayır, amma hamımıza da aydındır ki, Azərbaycanda üzən məzənnəyə keçid üçün iqtisadi baza yoxdur. Üzən məzənnə prinsipi bazar oyunçularının sayından asılıdır. Həm də sayından asılıdır. Yəni, bazarda kifayət qədər dollar satan və kifayət qədər dollar alan oyunçular olmalıdır ki, onlarla, yüzlərlə belə oyunçular olmalıdır ki, hərraclar vasitəsilə manatın əsl dəyərini tapmaq mümkün olsun və hərrac məzənnəni müəyyən eləsin. Azərbaycanda dollar satan, valyuta satan bir qurum var. Neft fondudur. Neft fondu vasitəsilə, neft fondunu Mərkəzi Bank hərracları vasitəsilə valyutanı hərraca çıxardır. Alanlar da bəllidir. Təqribən 30-a yaxın banklar var ki, Azərbaycanda bank fəaliyyət göstərir ki, bunlar hərraclarda alıcı kimi fəaliyyət göstərir. Yəni, satan bir oyuncudursa, və satan və alıcılar öncədən bəllidirsə, burada üzən məzənnədən danışmaq olmaz. Ümumiyyətlə, özəm məzənnənin digər atributu isə ölkəyə valyuta gətirən kifayət qədər çoxlu sayılı oyuncuların olmasıdır. Biz də təəssüf ki, bilirik ki, Azərbaycanda 90% valyutanın gəlmə mənbəyi neft puluna bağlıdır və neft gəlirlərinə bağlıdır. Deməli, burada da oyuncuların azlığı məzənnənin üzən rejimdə olmasını, iqtisadi kateqoriyalara görə müəyyən olunmasının qarşısını alan əsas amillərdən birinə çevrilib. Və ona görə də israrla üzən məzənnə deməkdənsə, məzənnənin inzibati qaydada tənzimlənməsini qəbul edərək, bank sistemində sağlamlaşdırıcı addımları atmaq vasitəsilə nəzarət altında olan məzənnə və sabit məzənnə rejiminə keçmək daha məntiqli olardı ki, iş adamları da, vətəndaşlar da önünü görə bilsin. Yəni, biz heç kim bilmir ki, 2 həftədən sonra, 3 həftədən sonra Mərkəzi Bank hansı qərar verəcək, məzənnəni hansı formada aşağı mı və yaxud da yuxarı mı çəkəcək. Bu, yəni inzibati qaydada tənzimlənirsə və bundan çəkinmək lazım deyil, məzənnəni inzibati nəzarət altında bir müddət sabit saxlamaqda yarar var ki, həm iş adamları, həm banklar, həm sadə vətəndaşlar önünü görüb müəyyən planlar qura bilsinlər.
İkinci təklifimiz həmişə olub ki, ölkədə rəqabətli mühit olmalıdır. Bütün sahələrdə, o cümlədən bank sektorunda. Bunun üçün ölkəyə birbaşa xarici bankların girişinə icazə verilməlidir. İllərdir bu problemi biz qaldırırıq, amma Mərkəzi Bank və hökumət bu yöndə addım atmaq istəmir. Və birbaşa xarici banklar, məsələn, Deutsche Bank kimi, Bank of America kimi, Societe General kimi böyük banklar, necə ki, Gürcüstanda biz görürük ki, bunlar fəaliyyət göstərir, birbaşa Azərbaycan bazarına daxil olub, Azərbaycanda birbaşa fəaliyyət göstərsələr, bu ciddi rəqabətli mühit yarada bilər, faizləri aşağı çəkə bilər və bank sektorunda sağlamlaşdırıcı addımlara səbəb ola bilər. Amma bu günə qədər bu olunmur, çünki Azərbaycanda heç kimə sir deyil ki, bankların böyük əksəriyyəti kifayət qədər yüksək səviyyəli məmurlara bağlıdır. Və bu rəqabətli şəraitdə o bankların normal şəkildə fəaliyyət göstərməsi demək olar ki, mümkünsüz hala gələcək. Bir neçə banklar avtomatik sıradan çıxacaqlar. Və bunun görə bu rəqabətə davam gətirə bilməyəcəklərini bilərəkdən birbaşa xarici kapitalın Azərbaycana daxil olmasına, bankların Azərbaycan bazarında birbaşa fəaliyyət göstərməsinə imkan verilmir. Və bu iki faktor, yəni məzənnə rejimində inzibati qaydaların tətbiq olunduğunun etiraf olunmaması və buna uyğun da bir addımların atılmaması və xarici bankların ölkədə birbaşa iştirakinin təmin edilməməsi əsas bank sektorunda olan əsas problemlərdir ki, bunun həlli üçün bu addımların atılması vacibdir. Bir digər önəmli məsələ də ondan ibarətdir ki, Azərbaycanda kifayət qədər ayaqda sağlam dura biləcək banklar yoxdur. Və bu bankların birləşdirilməsi və sağlam bankların yaradılmasına çox böyük yarar var. Beynəlxalq bankla bağlı gedən proseslər göstərdi ki, Beynəlxalq bankda baş verən proseslər ümumiyyətlə Azərbaycan iqtisadiyyatına ən çox zərər vuran proseslərdən biri oldu. Milyardlarla vəsait kreditlər yolu ilə mənimsənildi və bu milyardlarla vəsait Azərbaycandan kənara çıxarıldı. Və bunu gördükdən sonra və belə bir fəaliyyətin Azərbaycanda mümkünlüyünü bildikdən sonra Azərbaycanda bank sektorunda ümumiyyətlə köklü dəyişikliklərin olması ehtimalı var ki, bu daha doğru addım olardı. Hələlik görünən odur ki, Azərbaycan hökuməti və Mərkəzi Bankı bank sektorunda yaranmış problemlərin dərinliklərini ya anlamır, ya da bununla bağlı ciddi addımlar atmaqdan çəkinir. Natiq bəy, bir də deməli indi vətəndaşların çoxu belə deyək də əllərində olan valyutanı böyük ehtimalla dollara çevirib və hətta artıq bankda da saxlamırlar. Bəli. Yəni evdə saxlayırlar, yastığın altda belə bu formada. Siz yəni vətəndaşlarımıza nə məsləhət görərsiniz? Yəni əllərində olan pulu dollara çevirsinlər, əmlak alsınlar, qızıl alsınlar. Yəni məsələn bu il prioritet nədir? Yəni ki, pulu hansı formada saxlasınlar? Əslində Azərbaycanda depozitlərin azalmasını rəsmi rəqəmlər də sübut edir. Hələ bu ilin ilk 2 ayında təqribən 3%-ə qədər depozitlər azalıb. Azərbaycanda işgüzar vəziyyət yaxşı olsaydı və mən məsləhət görərdim ki, rəqabətli mühit olsaydı ki, əldə olan vəsait heç olmasa kiçik və orta biznesin yaranmasına sərf olunsun ki, bu da həm əlavə iş yerləri gətirə bilər, yarada bilər, həm də əlavə gəlir gətirə bilər vətəndaşlara. Çox təəssüf ki, Azərbaycanda rəqabətli mühit olmadığından, biznesin inkişafı ilə bağlı ciddi problemlər olduğundan, insanlarımız da əlində olan vəsaiti bu sahələrə yönəltməkdən çəkinirlər. Əslində, artıq Azərbaycanda dollarlaşma prosesi kifayət qədər sürətlə gedib. Depozitlərin 80%-dən yuxarı dollardadır. Əhalidə olan vəsaitlərin də böyük əksəriyyəti, tamamına yaxanı valyutadadır, dollarda saxlanılır. Yəni, artıq sərbəst manat kütləsi əllərdə yoxdur ki, bu yenidən valyutaya qaçsın. Yəni, onsuz da kimin əlində sərbəst vəsait var idisə, artıq valyutaya çevirib. Yatırımlara gəldikdə isə mən şəxsən məsləhət görərdim ki, ən azından dünyada gedən proseslərdə nəzərə alaraq valyuta səbəti təşkil eləsinlər insanlar özləri. Yəni, öz vəsaitlərini ancaq bir valyutada saxlamasınlar. Və üçlü valyuta səbəti məsləhətdir ki, saxlamaq. Bu, həm pulun 3 yerə bölünüb, vəsaitin 3 yerə bölünüb. Bir hissəsini dollarda, bir hissəsini avroda, bir hissəsini isə ya İsveçrə frankında, ya Britaniya funtunda saxlamaq lazımdır ki, həmin məzənnələr, o valyutaların bir-birinə qarşı olan məzənnələrdə oynamalar baş verdikdə ən azı itki baş vermir. Yəni, birinin dəyəri azalıb, digərinin dəyəri artdıqda siz toplamda itki ilə üzləşmirsiniz. Daşınmaz əmlak bazarına gəldikdə Azərbaycanda kifayət qədər şişmiş qiymətlər var idi son neft dövründə, neft pullarının gəldiyi dövrdə və Rusiyadan kifayət qədər pul gəlirdi daşınmaz əmlakə. İndi qiymətlər getdikcə aşağı düşür və dollar ekvivalentində getdikcə aşağı düşməkdə davam edəcək mənə elə gəlir ki. Ona görə də daşınmaz əmlak alarkən də müəyyən dərəcədə bu qiymətlərin, əgər əlinizdə valyutadırsa, qiymətlərin yenidən yenə də aşağı düşməsi ehtimalının yüksək olduğunu nəzərə almaq lazımdır.
Və Azərbaycan vətəndaşları əslində bu məsələlərdə kifayət qədər çevikdirlər. Son dövrlərdə Türkiyədə və Gürcüstanda daşınmaz əmlaka qoyulan vəsaitdə Azərbaycan vətəndaşları ilk beşlikdədir. Yəni, kapital vətəndaşın əlində olan vəsait harada daha sərfəli və daha uzun müddətli perspektivlər varsa ora qaçır. Və Türkiyədə son açıqlanan rəqəmlər göstərdi ki, ilk beşlikdə Azərbaycan vətəndaşlarıdır daşınmaz əmlakda. Gürcüstana son yatırımlar göstərir ki, Gürcüstanda hələ də azərbaycanlılar və Azərbaycan özü bir dövlət olaraq ən böyük yatırımcıdır Gürcüstan iqtisadiyyatına. Deməli, ən azı yaxın və qonşu ölkələrə Azərbaycandan kapital çıxışı davam edir. Bunun da səbəbi odur ki, dediyim kimi, Azərbaycanda normal iqtisadi şərait olsaydı, yatırım üçün şərait olsaydı, insanların işləməsi üçün şərait olsaydı, mənə elə gəlir ki, insanlarımızın bir qismi əlində olan vəsaiti yatırım kimi ölkəmizə yatırmağı düşünərdilər və bununla bağlı müəyyən addımlar atardılar. Təəssüf ki, bu inam yoxdur, gələcəklə bağlı bir inam yoxdur. Məzənnənin oynaqlığını nəzər alaraq, iqtisadi problemlərin geniş olduğunu nəzər alaraq, Azərbaycan vətəndaşları və iş adamları Azərbaycanda yatırım qoymaq istəmir. Və hökumətin də əsas hədəflərindən biri o olmalıdır ki, həm xarici, həm daxili investorları gələcəkdə Azərbaycanın daha da yaxşı bir vəziyyətə gəlib çatacağına inandırmalıdır. Hələ ki, belə bir inandırmaq mümkün olmur. Bir də sonuncu sualı verim. Bankların vəziyyətini necə qiymətləndirsiniz? Yəni, bu il yenə bankların bağlanması davam edəcəkmi? Yoxsa, deyirsiniz, nəsə bir normallaşma prosesi baş verə bilər sizə? Əslində, keçən il başlanan proses keçən ildə bitməli idi. Sadəcə yarımçıq saxladılar, çəkindilər sona çatdırmağı prosesi. Çünki bir panik havası var idi bank sektorunda. Ona görə də düşünürəm ki, bu il daha incə addımlarla, daha insanları çəkindirmədən bu yolla bankların bağlanması və yaxud da birləşdirilməsi prosesini biz görəcəyik. Yəni, indiyənə qədər bu proses daha səsküylü gedirdisə, indi daha bəlkə də sakit şəkildə gedəcək. Məsələn, 2 aydan bir, 3 aydan bir növbəti 1-2 bankın bağlanmasını hər dəfə ilin sonuna qədər bu prosesin davamlı getməsini görə bilərik. Bu həm də labüddür, çünki sağlamlaşdırma prosesləri baş verməsə, banklarda olan problemlər həllini tapmasa, banklar özləri normal fəaliyyət göstərə bilməyəcək. Banklar normal fəaliyyət göstərməsə, iqtisadiyyatda geriləmə davam edəcək. Ona görə də bu il bankların bağlanması prosesi mənə elə gəlir ki, davamlı şəkildə gedəcək və ilin sonuna qədər bir neçə bankın bağlanmasının şahidi olacaq. Oldu Natiq bəy, studiyamıza gəlib müzakirə qatıldığınıza görə sizə öz minnətdarlığımı bildirirəm. Sağ olun, hörmətli tamaşaçılar. Növbəti görüşlərə dək.